Qarabağ Azərbaycanın dil dər güşəsi, musiqi beşi, üzəyəcə barxan vətəni, istedadlar diləridir. Qarabağın təbiəti də bir musiqidir. Ahəng tut gözəlliyə meydan oxuyur. Şənkarlığı ilə ürəkləri fəth edir. Qarabağın hər bir bitkisinin bir dərdi var, hər bulağının suyu bir möcüzədir. Onun gözəlliyi hamını heyran edir. Qarabağ gözəlliklər diyarı, Şuşa, Ağdam, Lachin, Kəlbəcər gözəl günbəşəhərləri. Təzə hava bulaq suyu, quşların səsi. Hər kəsin ürəyində Vətən haqqında bir nəğmə var. Gecə də tam onu oxumalıdır. Bu nəğmə ən böyük konsert zallarında da oxuna bilər. Bir bulaq başında da. Qarabağ mənim zildən oxunan mahnımdır. Sevgi, xoşbəxtlik səslə oxunan mahnı. Doğma Qarabağım. Səhər Çekil çəkili məktəblərdəkən dövlərinə güləsə açılmış pəncərələrində, jurnal elə ikinin yoq qırağında düzülmüş qovanlıqların görüşündə elə bir doğmağlıq var ki, özündən aslı olmadan qıçıldamaq istəyir. Salam Aygeniz çöldür, halal yol, hərəkətli Qarabağım. Qarabağ aramızda dəbli bir ziyaadır. Qarabağın hər qarışı torpağı, dağının çəpəsi çayı kulağı hər bir azərlili çubun doğmadır, əzizdir. Qarabağ bu ad necə də gözəl səslənir. Teatrda musiqi ilə və ahəngdadır. Elə bir cənzədək koro onun ovyurturası da Qarabağ nostalhasına bəstələnib. Qarabağ təvimiz üzərimizdə gedən basıb yeridi torpaqdır. Bu şəhər Azərbaycanın Konservatoriyası adlandırılmışdır. Şura qəsibə könşuların başını bədənindən ayıran, onlar da fatihi altında düşürən tarixi şəhər. Gözəl mənzərədir. Topxanalar dağı Moscow qarımız, göləniz, vağiz yadıqlar olan yerimizdir. Hələ tələbəcə qəsbi isə qulağı şəhər ərazisidir. Bu şəhərin tarixi də Qarabağdır xarici başımda gəzdirərlər. İndi bu tacın yerini başımızda yox, ürəyimizdədir. Gədimizdədir. Biz bu günün xadidir, sabahın müstəqil dövlət qurucularıyız. Biz vətənə borcluyuz. Bu gün oxumaq və sabah istənil Azərbaycanın iqtisadiyyatını və mədəni siyasi həyatının müxtəlif sahələrində çalışmaq mələyəcəyik. Bu bizim şərəfli işimiz, vətəndaşlıq borcumuzdur. Mən vətənim Azərbaycanın yüqərlü şərəfi gələcəyi naminə qanımdan da keçməyə hazıram. Mənim ürəyim vətənin sonlu məhəbbətlə doludur. Bir Qarabağ hərbi dəsənin canlı şahidləri kimi azadlıq yolunda müharibədə həlak olmuş şəhidlərimizin xatirəsini hər çiyədə xatırlamalı. Allah şəhidlərimizə rəhmət etsin, qəbilərimizə şəfa versin. Qarabağ Azərbaycandır.